Mən Mahmudov Tofiq Oğucoğlu Astağın sakini. İyi başlayandan üçüncü dəfədir ki, davada tutulan, yanvardan beri üçüncü dəfədir ki, davada tutulan və hakimiyyət tərəfində təzyiqlərə məruz qalan. O səbəbə olduğuna görə, axıcıbın üzvü olduğuna görə, orada işə girirəm, işdən çıxardırlar məni. Mənə və ailəmə təzyiq olunur və Yasama rayon idarəsi, baş idarəsi, Ərəkbər Məlim, Vüqar Məlim, sonra Ali təzyiq altında hər miting olanda başlayıb təzyiq eləməyə. Hansı tərəfdən olsa evə təzyiq eləyir, belə qoymurlar ki, adam işləsin, 5 qəpik çörək pulu qazansın. Hər yerdən adamı məlum eləyiblər. O səbəbə görə ki, AXCB-nin üzvü olduğuna görə, yanvar ayında, yanvarın 19-cu miting oldu, İCMİS-i tutuldum 20 sotka. Ondan sonra fevralda 9-cu çıxdım, fevralın 18-ci tutuldum, yenə 15 sotka. Ondan sonra aprelin 13-ci yenə tutuldum, İCMİS-i sotka. Bu hakimiyyət təzyiqlər mənə qarşı və axır zamanda çoxalır. Hədə qorxur verirlər, hansı cəhətdə təzyiq istəyirsəniz də, bu Yasama rayon polis idarəsində o təzyiqlərə məruz qalır. Mənə adı limon satma nədir, limon satma qoyur. Əcə Azərbaycanda azadlıq, söz azadlığı varsa, insan haqqları varsa, əcə Azərbaycanda demokratiya varsa, əcə bu təzyiqlər nədir, mənim başım çəkmə. Bizim deputatlar, bizim nazirlər gül kimi ağızlı danışırlar ki, Azərbaycanda heç bir təzyiqə heç kim məruz qalmır. Əncə şəxsən mən yanvar başlayanda bu günə qədər təzyiq altındayım. Evə gedə bilmirəm. Kiraya qaldığım yerdə təzyiq altında, işlədiyim yerdə təzyiq altında, ayyama təzyiq eləyirlər. Evdə məndən başqa işləyən yoxdur, 8 nəfərə mən baxıram. Əgər bu hakimiyyət məni susturmaq istəyirsə, bu hakimiyyət bunu yadından çıxarsa, ona görə ki, mən susmamışam, susmaram da.